Hər kəsə salam, biz növbəti çəkilişdəyik və bu dəfə gəlmişik Aktiv Qrup şirkətinin məhsullarının, hansı ki bu ambardan çıxdığı nöqtədir, əsas nöqtə, buradan toptan satış olaraq gedir dükanlara və s. Və elə burada haqqında danışdığımız, hansı ki efirdə biz axır vaxtlar xüsusilə də bu boş filtrlərindən danışırıq və onları qruplaşdırmışıq ki, benzin, dizel, hava və s. Yəni bölüşdürmüşük onları. Cavid bəylə bərabər indi əsas informasiyanı alaq və elə sizlə də bölüşək. Xoş gördük Cavid bəy. Xoş gördük, salamlar olsun. Xoş gəlmişsiniz. Buyurun, başlayaq nədən və mümkün qədər əlbəttə ki, qısa və lakonik olaraq izah eləməyə çalışaq. Dizel filtrlər injektor sistemləri üçün əvəzolunmaz qorunmadır. Bu dizel filtrinin əsas məqsədi injektor sistemini və mühərriki yanacağa suyun və digər xarici hissəciklərin daxil olmasından qorumaqdır. Boş dizel filtrləri davamlı izolasiya və gövdə materialları, filtri optimal doldurma və suyun daha yaxşı ayrılması baxımından problemləri avtomobil üçün ideal surətdə həll edir. Dizel filtri tıxananda ilk növbədə güc itkisi, yəni mühərrikin güc itkisi, ən pis vəziyyətdə mühərrikin sıradan çıxması. Azaldılmış və yaxud da orta səviyyəli yanacaq təchizatı baş verir. Yanacaq pompasının da yavaşlaması baş verir. Bir sıra mühərrik komponentlərinin də daxili korroziyası baş verir. Çünki dedik ki, dizel filtrləri əlavə olaraq yanacağın filtrasiyasından qeyri suyun da ayrılması ilə məşğuldur. Əgər bu sıradan çıxacaqsa, vaxtında dəyişilməyəcəksə, biz görəcəyik ki, gec-tez mühərrikin də digər komponentləri sıradan çıxacaq. Yanacaq filtrinin öz reqlamenti var. O, avtomobilin əlbəttə ki, iş rejiminə, onun ağır və yüngül şəraitdə sürülməsinə və ən vacibi avtomobil istehsalçısının öz reqlamentinə bağlıdır. Təbii ki, həm də ölkələrə görə, yəni istehsal, tutaq ki, Azərbaycanda Eurodizel yoxdur, bu artıq bizim işimizi bir qədər ağırlaşdırır və biz bu süzgəcləri daha tez dəyişməli oluruq. Bəli, yeni qablaşdırmalarda, yeni kartonlarda, belə deyək, kodlaşdırma, strik kodlaşdırma və rəqib brendlərin kodları və həmçində boş kodları burada da mövcuddur. Deyək ki, məsələn, deyirəm, MAN firmasının bu kodunu, boşun bu kodlu məhsulu təsdiqləyir, qəbul edir. Elə deyək ki, benzin filtrinə gəlincə. Benzin filtri biz seçimimizdə bir belə bir aparıcı brend, dünyanın aparıcı brendlərinin olan, məsələn, Mercedes filtrini biz götürmüşük nümunə olaraq ki, daha əyanı görünsün. Sözsüz ki, biz yanacaq filtri dedikdə dəmir qabda qablaşdırılmış bir filtrləri çox zaman gördük. Biz niyə bunu seçdik? Keçən radio verilişlərimizdə də biz bunu qeyd elədik ki, bunun sıxlığı və neçə metr uzun olub olmaması bəli, sizin yazınızda. Bəli, bəli. Burada daha əyanı görünür deyə biz bunu da seçdik. Ən kiçik xarici hissəciklər də avtomobilin elektron injeksiyon sistemində və mühərrikinizdə ciddi aşınmaya səbəb olur. Bəli. Boş benzin filtrləri hətta 0,1 millimetrdən kiçik xarici hissəciklər də yanacaqdan çıxara bilir. Karburator mühərriklərində isə hələ yenicə başlayan problemlərini də və fasilələrini də qarşısını almaq üçün düz axarlı yanacaq filtrləri istifadə olunur. Yeri gəlmişəm, bunlar, yəni, deyək ki, mən düzgün olmayan bir filtr seçmişəm və yaxud hansı səbəbdən tıxanıbsa həmin o filtr, hansı fəsadları verə bilər avtomobil üçün? Benzin filtri tıxananda ilk növbədə mühərrikin gücünün itirilməsi, biz bunu müşahidə edirik, dərhal müşahidə. Mühərrik əvvəlki gücünə malik. Yəni, peşəkar sürücü bunu hiss eləməlidir. Peşəkar sürücü də, hətta bir müddət avtomobillə ünsiyyətdə olan sürücü bunu hiss edir öz ayağının altında olan pedaldan bunu hiss edir ki, mühərrik gücünü artıq itirib əvvəlki qaydada deyil, artıq düşünməyə vadar edir onu. Azaldılmış və yaxud da yenə də orta yanacaq təchizatı ki, o birinci dediyimizdən qaynaqlanır və ifrat aşınma, mühərrikin ifrat aşınmasına bu başa gəlir. Ona görə, hə, biz niyə onu düzgün seçməliyik məsələsi var burada? Görürsünüz, burada olan sıxlıq, burada olan xüsusi mikrofibr material və bu kağızın üzərində olan xüsusi material bu filtri benzinin filtrasiyası üçün ideal edir. İndi üzərində də olan məlumatlardır. Məsələn, burada Made in Bulgaria yazır. Yəni, Bulqaristan istehsal olduğunu yazır. Amma biz burada Almanyada görə bilərik, biz burada başqa bir... İspanyada görə bilərik. İspanyada görə bilərik, hətta Rusiyada da artıq ən müasir zavodları açılıb, onu da görə bilərik. Amma məsələ, yəni, boşun özünün həqiqətən boş olması məsələsidir bizim üçün. Yenə də həmən ki, kimi dizel filtrində müşahidə etdiyimiz kimi, yenə də boşun öz kodu, rəqib firmaların kodu, ştrik kod və hansı avtomobilə mənsub olması qutunun üzərində göstərilir. Biz keçən dəfə də elə qeyd edirdik ki, yağ filtrsiz filtr, yağsız bir anlaşılmayan bir prosesdir. Filtrləşməmiş yağ
Və bu o məsələdir ki, biz ona heç fikir vermirik. Yəni, ümumiyyətlə, məsələn, məndən soruşsanız, mən bilmirəm, mənim avtomobilimdə bu dəqiqə hansı filtrdir, nəyə görə? Çünki gəlirəm yağ ustasının yanına. Əsas yağdır, deyə. Hə, əsas yağdır düşünürəm və yağ ustası özü də mən buna zəmanət verirəm deyib qoyur ora. Amma o ona zəmanəti nəyin əsasında verir, nə qədər mən bundan məlumatlı almalıyam. Ola bilər də, yəni, ustadır və sabahlar hər hansı bir problem olarsa, təbii ki, onun məsuliyyətini daşıyacaqmı və yaxud mənə bu problem lazımdırmı? Ki, hələ bir durum ondan da əlləşim sonra. Boş filtrləri öz həm kağız dediyimiz bir maddə, deyək ki, kağız adım qoyan kağız, onun üzərində olan xüsusi qatqı və onun sıxlığı və bu düşünülmüş bir sıxlıq. Yəni, pula təsir edən əsas faktorlar bunlardır. Faktorlar bunlardır və biz bilməliyik ki, biz burada xərcləyərkən öz avtomobilimizi qoruyub daha artıq xərclərdən özümüzü sığortalayırıq. Tez-tez soyuma, yanan qarşıqda çox miqdarda kondensasiya, yəni su əmələ gətirir, belə deyək. Artıq yanacaq istifadəsinin meydana gəlməsinə səbəb olur. Yəni, sizin yanacağınız artıq istehlak olunduqca, bunun yağ filtrinə nə dəxli var? Hə, həmişə belə deyirlər, nə dəxli var? Nə dəxli var, amma bu dəxli var ki, yanmamış karbohidrogenlər və kondensat yağa daxil olur. Və yenə güz gəlir, düşür, süzgəcə. Güz gəlir, düşür, süzgəcə. Və yağın sürkü xüsusiyyətlərini azaldır. Bəli, yəni nəzərə alsaq ki, biz bugün artıq yağ müddətində uzatmağa başlamışıq, düzgün yanacaq seçənlər və o qədər də şəhər mühitində hərəkət eləməyənlər. Yəni, tutaq ki, mən dünən gəlirdim 28-dən ATV-yə, məsələn, bugün mən tutaq ki, Mərdəkandan gəlirəmsə, mən artıq yağı daha uzun müddətdə dəyişə bilərəm. Çünki mən məsafə baxımından şəhərin içində çox tıxac görməyəcəm. Deməli, mən yağımı 10.000, 12.000 sürə bilərəm. Təbii ki, normal yağdan söhbət gedirsə. Bu halda, təbii ki, artıq filtrdə mənim üçün önəmlidir. Çünki 5.000-də dəyişəcəyin yağ hara sənin, bugün 12 dəfə artığını müddətini uzadırsan, yaxşı yağ tapmışsan və yaxud da ki, görürsən ki, sənin həyat tərzin buna imkan verir. Amma süzgəc ona imkan verirmi, heç onu düşünən və soruşan yoxdur. Yəni, hava filtrləri haqqında da bir keçid edək. Hava filtri hər hansı bir xarici bir maddə üçün ən son nəqtədir. Bu xarici maddə avtomobilin mühərrikinə keçməmək üçün son direniş nöqtəsidir. Bunların da yeri gəlmişkən qatlarından da bir məlumat verək. Bunların qatlarından mütləq məlumat verək ki, bilinsin, bu xüsusi bir kağızlandır. Bunun üzərinə xüsusi bir qat çəkilib və xüsusi sıxlıqlara malik olan bir filtridir. Bunlar hamısı laboratoriyalarda istehsalata qədər hesablanır. Təbii, eyni olmalıdır. Eyni olmalıdır və xüsusi ara məsafələri riayət olmalıdır. Əlavə olaraq, boş filtrləri möhkəmlik üçün İki, bax, gördüyünüz kimi, iki belə xəttdə burada mövcuddur. Bu, aralanmasın deyə. Bu, ona görədir ki, bu filtr buna daha çox məruz qalmasın. Bunlar olmasa, bu filtr büzüşəcək. Kipkəzə gəlincə, bu rezin deyil, bu kağız deyil. Bu, xüsusi bir elastik bir materialdır ki, bu hava filtrinin filtr yerinə, hava filtri yerinə xüsusi kipliklə yerləşdirilməsidir. Hər bir yanma prosesinin oksigenə, yəni havaya ehtiyacı var. Bəli, yəni o ənnəvi düsturda 1 kilograma 14 kilo hava məsələsi və o proporsiyanı qorumaq. Zədələnəcək isə o riayət olunmayacaq, hava yanacaq qarşı səhvə hazırlanacaq, avtomobil düzgün hərəkət eləməyəcək. Bir, mühərrik gücünün azalması və çirkləndirici tullantıların artması, ekologiya, bilavasitə olan dəxli olan bir məsələdir və avtomobili də qorumur. Yanacaq istehlakının artması, yəni bu artıq cibə girən bir məsələdir, cibin ziyanıdır. Xarici hissəciklər tərəfindən olan ifrat aşınma, yəni həmin bu hissəciklər avtomobilin mühərrikinə daxil olarkən artıq aşınma baş verəcək, yəni mühərrikin zədələnməsi, yenə problemlər. Və burada da biz daha başqa bir yer istehsalı görə bilirik. Made in Tunisia, yəni Tunis dediyimiz kimi Boş'un müxtəlif ölkələrdə olan istehsalından artıq o logistik, yəni logistik mərkəzin verdiyi qərara görə deyək ki, hansı hardan gəlir bu artıq, amma məsələ Boş brendindən gedirsə yenə də istehsal yerinin asılı olmayaraq bunun zəmanətini verən bir markadır və Azərbaycanda da aktiv qrup şirkətidir. Və bəlkə də ən az fikir verdiyimiz salon, filtri deyirik ona, kondisioner filtri deyirik, kömürlü, kömürsüz və s. Ona görə daha altına saxladıq, bunu bu haqda xüsusi olaraq danışaq. Kabin filtri təmiz nəfəs deməkdir. Bu artıq bizim nəfəsimizdir. Bu artıq bizim nəfəsimizdir. Bunun avtomobilə yox, bizim ciyərlərimizə təsir var. Boş kabin filtrləri yalnız sağlamlığınızı deyil, avtomobilin kondisioner sistemini də qoruyur. Bilək ki, lazımi quruluşun formalaşması üçün buxarda, yəni aktivləşən 1 qram aktivləşdirilmiş karbonun daxili səthi 1000 kvadrat metrə çatır. Yəni, başqa sözlə deyək, boş filtrlərdə istifadə olunan bir qaşıq kömürdə bir futbol sahəsi yerləşir. Yəni, belə daha aydın olsun deyək. Boş kabin filtrləri havanı təmiz saxlamaq üçün 3 qat lif
Burada 3 qat lif var. Yəni bu liflər biz bayaq gördüyümüz. Yəni bizim görmədiyimiz daxildə olan liflər. Biz hardasa bunu kəsib, doğrayıb daha yaxşı analiz eləmək imkanına malik olsun. Burada 3 qat lif var. Yəni ciyərlərimizi boşluğun 3 qat lifi qoruyur, belə deyək. İyilər və zərərli qazlar aktivləşdirilmiş karbon təbəqəsi tərəfindən tutulur. Elektrostatik yüklər ağciyərlərimizə çökən ən kiçik hissəcikləri də tutur. Bunu biz görmürük, hiss etmirik, gələ bilirik, hava təmizdir. Amma burada elektrostatik güclər o ən xırda zərrəcikləri də özündə tutub saxlayır. Düzgün seçilmiş filtr və düzgün yerləşdirilmiş və brend olan bir filtr, məsələn, Bosch brendin filtri, bunlara insanın ciyərlərini bu amillərdən mütləq surətdə qoruyur. Biz dəfələrlə ustaların çəkilişlərində görmüşük ki, məsələn, Əli ustanın, Sahil ustanın çəkilişlərində görmüşük ki, bunu illərdə dəyişdirməyən sürücülər var ki, açıb çıxarırlar, üstündə yarpaq, nə bilim, kəpənək, nə desən var. Yəni, o dərəcədə laqeyd yanaşanlar var, amma normalda isə bunu anlamaq lazımdır ki, o orada qalan həmin o yapışan, qalan o tozlar, həmin o çöldən daxil olan, hətta o dərəcədə gəlib, bura qədər gəlib çıxıblarsa, bunlar hamısı bizim nəfəsimizə gəlir. İndi bax, siz bilirəm, hava filtrini daha tez-tez dəyişirsiniz. Bəli. O birisiləri reqlamentə uyğun dəyişirsiniz. Bəli, bəli. Bu düzgündür. Ya heç olmasa reqlamentə görə dəyiş, və yaxud da öz zövqüvə görə mümkündür insan bir... Əslində, bunları necədir? Tutaq ki, Qurban usta bir kondisionerin ustası kimi deyir ki, hər fəsil dəyişəndə biz onu, yəni, belə deyək də, yaz-payız dönəminə eləməliyik. Yəni, yaz il dönümü deyək buna və payız il dönümü. İndi yeri gəlmişkən vaxtı. Amma heç olmasa ildə bir dəfə, belə deyək də, ən pis halda, heç olmasa ildə bir dəfə biz bunu eləməliyik. Heç olmasa ildə bir və istehsalçının tələblərinə uyğun dəyişdirilməlidir. Belə, təşəkkürlər Cavid bəy. Növbəti çəkilişlərimiz yenə də olacaq inşallah. Elə bu filtr mövzusu da olsun və yaxud aktiv qrupun təmsil etdiyi digər markalarla bağlı və digər çeşidlərlə bağlı da inşallah yavaş-yavaş yenə sizə məlumat verəcəyik. Təşəkkürlər, növbəti çəkilişlərdə görüşərik.